Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Azərbaycanda Məhərrəm ayının başlayacağı tarix açıqlandı. Təqvimə əsasən bildirilib, iyulun 30-unda Azərbaycanda Məhərrəm ayı başlayacaq. Yeni xəbər məlumat verir ki, bu barədə pay açıqlamasında Qafqaz Müsəlmanları İdarəsinin sədri müavini Fuad Nurullayev bildirib. Onun sözlərinə görə, Şamaxı Astrofizika Rəsədxanasının təqdim etdiyi təqvimə əsasən 30 iyul Məhərrəm ayının 1-ci günüdür. Həmin gün zilhici ay tamamlanır və Məhərrəm ayı daxil olur. Bu hicri qəməri təqvimi ilə 1444-cü ilin başlanğıcıdır. Çünki Məhərrəm ayı hicri qəməri təqvimində 1-ci aydır. Aşura günü avqustun 8-inə təsadüf edəcək. Ərbəyin günü, yəni İmam Hüseynin şəhadətinin 40-cı günü sentyabrın 17-si olacaq.